axşamın xeyir efirdə günə baxış proqramıdır. Biz 1993-cü il iyun hadisələrlə bağlı söhbətimizi davam etdiririk. Studiyada qonağımız isə İsrailli siyasi ekspert Ariye Guttur. Ariye bəy, xoş gəlmisiniz. Sağ olun, minnətdaram. Ariye bəy, o zaman 93-cü ilin iyunu ərəfəsində Azərbaycan ətrafında dünyada beynəlxalq vəziyyət və Azərbaycan ətrafında da bir mürəkkəb bir situasiya yaranmışdı. Amma məsələn Heydər Əliyev gələndən sonra bu geosiyasi konfiqurasiya bir qədər dəyişdi. Siz o dövrü necə qiymətləndirirsiniz və bu indidən baxanda bu doğru idimi və vəziyyəti hansı istiqamətə dəyişdi? Mən hesab edirəm ki, yəni Heydər Əliyevin hakimiyyətə gəlməsi 1993-cü il demək olar ki, bütün Cənubi Qafqazda olan geosiyasi konfiqurasiyasının yeni bir forması yarandı. Yəni siz biz o dövrü yada salsaq və o dövrdə eyni zamanda faktiki olaraq Azərbaycan xarici siyasətinin çox vektorlu siyasətin əsası qoyuldu. O dövrə qədər bilirsiniz də dövr çox ağır və qeyri-stabil bir dövr idi. Və burada Heydər Əliyevin bir tərəfdən vaxtı ilə Sovet Birliyində politbüro üzvü olması və onun beynəlxalq təcrübəsi, beynəlxalq münasibətlər məsələsində olan təcrübəsi. Bunu heç kim unutur və hamı bilir ki, vaxtı ilə SSRİ ilə Suriya arasında olan krizi zamanı faktiki olaraq Heydər Əliyev bu məsələni həll etmişdi Hafiz Əsədlə. Və bu tərəfdən də faktiki olaraq biz bu regionu götürəndə Azərbaycan çox çətin həm daxili vəziyyətdə böyük problemlər vardı, həm xarici siyasətdə böyük problemlər vardı. Və bu məsələdə, bu dövrdə Azərbaycan siyasi hakimiyyətinə faktiki olaraq Azərbaycanın Adenauru gəldi. Faktiki olaraq Azərbaycanın Marshallı gəldi. Və faktiki olaraq Azərbaycan yenidən qurulmağa başladı. Aydındır ki, biz o dövrdə Azərbaycan MDB-yə daxil oldu və eyni zamanda da NATO-nun bir hissəsi oldu. NATO-nun Partnership for Peace proqramına qoşuldu. Tərəfdaşlıq. Tərəfdaşlıq proqramına qoşuldu. Və bu faktiki olaraq göstərdi ki, yəni Rusiyada Heydər Əliyev hakimiyyətə gələndə düşünürdülər ki, Heydər Əliyev elə pro-Rusiya siyasət aparacaq. Rusiya önəmli bir siyasət aparacaq, amma faktiki olaraq bütün regionda olan xarici oyunçuların maraqlarını nəzərə alaraq, faktiki olaraq Heydər Əliyev Azərbaycan müstəqil xarici siyasətini qurmağa başladı. Heydər Əliyevin hakimiyyətə gəlməsi və eyni zamanda həm Vaşinqtonda, həm Moskvada, həm Tehranda və həm Ankarada Azərbaycanla bağlı olan bütün maraqları ehtiva edərək Azərbaycanın özünün müstəqil siyasətini qurmaq, mən hesab edirəm ki, burada Heydər Əliyevin istisna bir rolu var. Bunu Heydər Əliyevdən öncə və bugün faktiki olaraq İlham Əliyev bu siyasətini davam eləyir və faktiki olaraq bu siyasəti demək olar ki, bütün həm xarici siyasət və həm təhlükəsizlik formatında olan siyasətinin davamıdır. Həm də siz ekspert kimi bilirsiniz ki, sadəcə biz sizlə dostuq deyibən bu siyasəti tənzimləmək mümkün deyil. Maraqları üst-üstə gətirmək lazımdır. Mütləq, çox mürəkkəb. Mütləq. Burada məsələn, mən indi İsrailli olaraq onu qeyd etmək istərdim ki, İsraillə bağlı bütün əlaqələrin başlanğıcı elə buradan başladı. Mən vaxtı ilə İsrailin müdafiə naziri çalışmış, Efraim Stey ilə çox gözəl bizim əlaqələrimiz var və o Azərbaycanın böyük dostudur. O mənə danışırdı ki, 93-cü ildə Azərbaycan çox bərbad bir vəziyyətdə idi. Yəni, dövlət kimi o xarici politologiyada bir formula var, failed state. Aha. Yəni, dağılmış uğursuz, default bir dövlət. Faktiki olaraq Azərbaycan o gün, o vaxtı bunu əks etdirirdi. Və bu vəziyyətdə dövləti yenidən qurmaq, dövlətin dövlətçiliyin əsaslarını yenidən qurmaq, müdafiə, təhsil, mədəniyyət, xarici siyasət, bütün bu işləri yeganə bir siyasi liderin üstünə qoymaq çətin olsa da Heydər Əliyev bununla bacardı və faktiki olaraq Heydər Əliyev Azərbaycana real müstəqilliyi qaytardı. Və bu real müstəqillik yalnız daxili siyasətdə deyil, daha çox xarici siyasətdə özünü göstərdi. Və burada məsələn onu qeyd edə, İsrail olaraq onu qeyd edim ki, faktiki olaraq Heydər Əliyev dövründən İsraillə Azərbaycan strateji tərəfdaşlığının
əsas bünövrəsi qoyuldu. Ondan üstünə o səfərə yada salaq ki, məsələn, Heydər Əliyev siyasi tarixi tarixində heç bir zaman xarici dövlət başçısı gecə ilə Azərbaycana səfər etməyib. Bu səfəri Binyamin Netanyahu etdi. Və bu faktiki ilə bizimlə, yəni İsrail ilə Azərbaycan arasında olan strateji tərəfdaşlığın həm siyasi, həm iqtisadi, həm hərbi texniki bazisinin yaranması oldu. Burada da Heydər Əliyevin rolu müstəsnadır. Həm də o beynəlxalq münasibətlərdə yəqin ki, etimad ən mühüm məsələdir, şəxsi etimad. Aydındır, aydındır. Eyni zamanda yəni bu etimada görə burada ona... biz mən hesab edirəm ki, Heydər Əliyevin həm etimad məsələsi vardı, həm onun gözəl bir siyasi aurası vardı. O siyasi aura istər istəməz həm Yeltsini, həm o dövrdə Türkiyənin baş naziri olmuş Dəmirəli, İranın dini rəhbərlərini faktiki olaraq Azərbaycanla üzbəüz danışmağa, yuxarıdan aşağıya deyil, üzbəüz danışmağa faktiki olaraq məcbur etdi. Və aydın açıq bildirdi ki, Azərbaycan, baxmayaraq ki, Azərbaycanın o vaxtda 20% torpaqları işğal olmuşdu, hamı ilə açıq aydın siyasi dialoq vardı. Heydər Əliyevin siyasətinin də bir hissəsi ondan ibarət idi ki, bizim başqa ölkələrlə bağladığımız müqavilələr, bağladığımız dostluq və əməkdaşlıq müqavilələri heç də üçüncü ölkəyə qarşı deyil. Bu, özü özlüyündə bir daha Azərbaycan multi-vektor, yəni çox vektorlu xarici siyasətinin əsasını qoydu və bugün də biz onun demək olar ki, nəticələrini açıq aydın görürük. Hələ yəqin ki, uzun müddət bu prinsiplər işləyəcək. Mən də elə düşünürəm. Çox sağ olun. Təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonağı İsrailli siyasi ekspert Ariye Gut idi. Biz Qurtuluş günü ərəfəsində həmin 26 il əvvəl baş vermiş hadisələr haqda müsahibələrimizi davam etdiririk. Bugünkü müsahibimiz 40 il ərzində Azərbaycan televiziyasında siyasi verilişlər hazırlamış və iyun hadisələrinə də kameraların gözü ilə baxmış, onu yaxından müşahidə etmiş rejissor Əhməd Abdullayevdir. Əhməd müəllim, xoş gəlmisiniz. Sağ olun, Əhməd. Allah. Əhməd müəllim, siz 93-cü ildə Azərbaycan televiziyasında işləyirdiniz. Ondan əvvəl də işləyirdiniz, o 93-cü ildə də iyun hadisələri zamanında işləyirdiniz. İyun hadisələri ərəfəsində necə xatırlayırsınız ölkədə baş verənləri? Çox, televiziyada nə baş verirdi, ölkədə nə baş verirdi? Necə xatırlayırsınız? Çox keşməkeşə vaxt idi. Aləm qaçmışdı bir-birinə. Onun verişlərini eləyəndə çox belə qorxurdum, bilirdim. Onun haqqında hərə bir söz deyirdi, biz yaxşı cəhətdən deyirdi. Məsələn, həmişə o gələndə, elə içəri gələndə soruşur, nə var, nə yox, necəsiz? Ailə öz necə deyir, çox belə... Çəkiliş qrupunun üzvlərindən. Çəkiliş qrupunun, çox sadə bir adamdır. Baxmayın ki, elə bir yerdə işləyib, məsəl üçün. Demək olar, Rusiyanın, Sovet İttifaqının ən güclü adamlarından biriydi. Ümumiyyətlə, 91-93-cü illərdə Azərbaycan televiziyasında, bayaq bizlə söhbətə dediniz ki, sizə məktublar gəlirdi. Yəni bəli, ki, Heydər Əliyevlə bağlı. Bu barədə danışmağınızı xahiş edirəm. Biz bu açıq-aşkar verişində onun haqqında böyük veriliş elədik. Elə alındı ki, o açıq-aşkar verilişinin əsas fikri, məqsədi olur ki, bu hakimiyyətə Heydər Əliyev gəlməlidir. Başqa adam gəlməməlidir. Çünki Azərbaycanı bu uçurumdan ancaq Heydər Əliyev xilas edə bilər. Amma bu verilişdə o sözü demək çox çətin idi. Yəni, çox çətin idi. Bilirsiniz, deyək ki, mənə yox, həm avtora, həm müəllifə, həm ümumiyyə televiziyanın cəmatına, o vaxtı Məhməd Murad idi, sədir. O da qalmışdı ortada. Bilirsiniz, televiziya hamısı qaçışdı bir-birinə. Necə gəlməli Heydər Əliyev? Özü hakimiyyətdə xalq cəfəsidir. Heydər Əliyev də Naxçıvandadır. Çox böyük əziyyətlə, çox böyük söz-söhbətdən sonra mən çağırdı Məhməd Murad. Dedi ki, biz necə eləyək biz bunu? Dedim, valla mən nə bilim, müəllif deyir ki, o olmalıdır, mən deyirəm, bu olmalıdır. Dedi, siz bu sahibsiz, istəyirsiniz, verin, siz vermin. Ancaq verilsə yaxşı, cəmaat bunu istəyir.
Cəmaat məktub göndərir bizdə. Cəmaat xahiş edir, telefonla zəng edir ki, Heydəriyev hanı? Deyirlər, Naxçıvandadır. Hansını istəyir? İndi istər-istəməz, onlar məcbur oldular. 200 gündən sonra verdilər efirə. Veriliş efirə getdi. Efirə getdi. Aləm qaçışdı bir-birinə. Deyirlər, bizi qovlayacaqlar. Sudut eləyəcəklər. Aləm qaçışdı bir-birinə. Ama məqsədə çatdıq biz. Getdi efirə. Heydər Əliyev gələnə qədər ki, o cəbhə bölgəsindəki vəziyyətlə ondan əvvəlki vəziyyəti necə müqayisə edə bilərdi? Çox müqayisə eləmək olar. Çünki mənim yanıma gəlir, ondan sonra o gələndən heç bir həftə keçmədi ki, bir-iki rayona aldılar. Mən də bu qayıdış verilişində, qurtuluş verilişində. Mən hazırlamışam hamısını. Hamısını mən eləmişəm. Sənədlərdən tanış olurdunuz mu ki, ona olan qəsd, yəni terror? Hamısını tanış olurduq, danışırdıq. Əsrin müqaviləsi ilə bağlı? Əsrin müqaviləsi ağımın axırıncı filmindir. Mən üzr istəyirəm, mən İzrail'da təzə gəlmişdim. Onlar mənə ağımı eşitdilər, çağırdılar məni. Çox böyük auditoriya sərdi. Orada mətəl qaldılar hamısı. Orada çox Heydər Əliyevin danışıqları da hamısı. Demək olar, filmin bəlkə bir 20-30% onun söhbətidir özünün. Amma bu ikinci dəfə hakimiyyətə qayıdandan sonra siz onunla müsahibə eləmədiniz, yoxsa çəkiliş qrupu onunla görüşmürdü, yoxsa? Görüşmüşük oyunu, amma daha məqsəd başqa idi də. Mən məsəl üçün axırda bir söz demək istəyirəm, Azərbaycan xalqının həyatında böyük rol oynayıb. Məsəl üçün bizim Azərbaycan xalqının qəhrəmanları olub, Koroğluyun, Qaçaq Nəbi, müəyyən bizim Azərbaycanın qəhrəmanları, o sıradadır. O indi də bəzədən çox olan xatırlayır onu, amma müəyyən vaxtdan sonra, bir 50 ildən, 100 ildən sonra, necə Koroğlunu xalq qəhrəmanı eləyiblər, o da elə bir yaşayacaq bizim xatirəmizdə. Çox sağ olun, təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonağı hazırda İsraildə yaşayan və 40 ildən artıq Azərbaycan televiziyasında ictimai siyasi verilişlərin aparıcı rejissoru olmuş və mərhum ümumili lider Heydər Əliyevlə də həm Sovet dövründə, həm də ondan sonra çəkilişlər aparmış Əhməd Abdullayev idi. Proqramımız davam edir. Növbəti həmsöhbətim 1992-ci ilin sonunda Yeni Azərbaycan Partiyasının təşkilatlanmasında iştirak etmiş hazırda Milli Məclisin İnsan Haqları Komitəsinin eksperti Əhliman Tağıyevdir. Əhliman mənim, xoş gəlmişsiniz. Çox sağ olun, Əhliman, təşəkkür edirəm. Necə xatırlayırsınız 26 il əvvəl iyun hadisələri və iyun hadisələri ərəfəsini necə xatırlayırsınız və artıq qeyd elədim ki, siz Yeni Azərbaycan Partiyasının təşkilatlanmasında da iştirak etmişsiniz. İyun hadisələrinə gedən yol necə idi? Əvvəlcə sizə təşəkkür edirəm, Mürahim müəllim, bu əlamətlər günlə əlaqədar məni studiyanıza dəvət etdiyinizə görə. Və mən bir balaca tarixə ekskursiya eləmə fikrindəyəm. 15 iyun Milli Qurtuluş gününə gələn yol hardan başlanmışdı? Mən hesab edirəm ki, Ulu Öndər Heydər Əliyevin hələ Sovetlər Birliyində böyük vəzifədən uzaqlaşdırılandan sonra o devirdə olan proseslər və erməni daşınaq qurumlarının məkirli planlarının tərkib hissəsi kimi, yəni Azərbaycandan ərazi qoparmaq niyyətləri, Dağlıq Qarabağın Ermənistan ərazilərinə qatılması siyasətinin tərkib hissəsi olaraq, Heydər Əliyev bu vəzifədən uzaqlaşdırılandan sonra bu proses başlandı. Yəni, deyə bilərəm ki, Heydər Əliyev, siz Azərbaycan olan devrlərdən Azərbaycanın bu problemlər başlandı və Heydər Əliyevdən sonra Azərbaycana gələn rəhbərliyin naşı hərəkətləri, uzaq görən olmamaları, hadisələri düzgün qiymətləndirməmələri səbəbindən Azərbaycanda vəziyyət dramatikləşə arzu olaraq davam etdi və nəhayət 92-ci ildə AXC Müsavat hakimiyyəti cütlüyü hakimiyyətə gələndən sonra
ölkədəki vəziyyət pik həddinə çatdı. Yəni, ölkədə idarəçilik tamamilə idarə olunmaz vəziyyətdə idi. İqtisadi böhran, iqtisadi tənəzzül davam edirdi. Bir tərəfdən də Ermənistanın məkirli planları həyata keçirilirdi. Ölkə ərazisi işğal olunurdu, böyük bir hissəsi. Və beləliklə, o zaman artıq ictimai rəydə axtarış başlanmışdı. Cəmiyyətdə böyük narahatçılıqlar var idi. Və belə bir anda da təbii ki, insanlarımız öz talilərini, narahatçılıqlarını keçirməyə başlamışlar. Elə həmən devrlərdə Yeni Azərbaycan Partiyasının yaradılması ideyası meydana gəldi. Yəni, bu da Ulu Öndərin adınla bağlı, yəni Heydər Əliyevin yenidən siyasi hakimiyyətə dönməsi istəyindən dolayı ictimaiyyətdə, ziyalılarda belə bir rəylər yarandı. Məqsəd niyyətdə o idi ki, ölkə bu xaosdan, bu durğunluqdan, bu parçalanmaq təhlükəsindən xilas olunsun. Və beləliklə o zaman xatirinizdədir məşhur 91-lərin Ulu Öndərə müraciəti ki, xalq sizin sözünüzü gözləyir və gəlməlisiniz. Təkcə bu müraciət deyil idi. Cəmiyyətin ayrı-ayrı nümayəndələri, ayrı-ayrı spektrin nümayəndələri belə müraciətlər edirdilər, Ulu Öndərin yanına gedirdilər, söhbətlər aparırdılar. Təbii ki, Heydər Əliyev də böyük dövlətçilik təcrübəsi olan bir şəxs kimi Azərbaycanın taliyinə bir yana qala bilmirdi və bilməzdi. Ona görə Yeni Azərbaycan Partiyasının yaradılmasına çox götür-qoy eləyəndən sonra, çox düşünəndən sonra razılıq verdi və bir növ elə bilin ki, cəmiyyətə bir mesaj oldu ki və inam yarandı ki, Heydər Əliyev faktoru var, bu faktoru gündəlmə gətirmək lazımdır və yalnız xalqın nizatı da Heydər Əliyev... Əslində, partiyanın elan olunması həm iradəni göstərdi, siyasi iradəni, həm də göstərdi ki, bir sosial baza var. Yəni, bunun nümayişi... Bilirsiniz, mən hesab edirəm ki, cəmiyyətdə Heydər Əliyevə böyük sevgi və rəğbət var idi, amma bu nizamsız idi. Mən hesab edirəm ki, bu nizamlanmış siyasi bir... ifadə olunmamışdı, belə deyək. Bəli, siyasi ifadə olunmamış. Bu nizamsız bu istəkləri, arzuları təşkilatlı bir formaya salmaq lazım idi. Və o zaman bu fikirdə olanlar çox uzaq görən düşündülər və Ulu Öndər də nəhayətində razılıq verdi. Artıq bu arzu və istəklər təşkilatlanmış formaya, bir məcriyə yönəldildi. Yəni, artıq bu xalqın və ölkənin düşdüyü bu dərin böhrandan çıxması arzuları üçün ən rasional bir ideyaydı. Və Yeni Azərbaycan Partiyası yaradılandan sonra cəmiyyətdə, bəyək qeyd elədiyimiz kimi, böyük ümidlər yarandı ki, Heydər Əliyev gələ bilər və bu milləti də bu dərin böhrandan xilas edə bilər. Amma əslində, gəlməyə yəni, böyük bir iradə lazım ki, əgər sadəcə sırf praqmatik baxılsaydı, bəlkə də o gəlmək istəməzdi. Yəni, vəziyyət elə çətin idi ki, həm siz demiş, müharibə vardı, iqtisadi böhran vardı, sosial böhran vardı, daxildə siyasi böhran vardı, ətraf ölkələrlə münasibət gərgin idi. Bəlkə də praqmatik, şəxsi yanaşısı idi, gəlməməli idi. Tamamilə düz buyurursunuz, İbrahim müəllim. Əgər şəxsi arzusuna, şəxsi istəyinə qalsaydı, bəlkə də Heydər Əliyev heç bu lazım deyil idi. Amma Azərbaycanın düşdüyü vəziyyət elə idi ki, burada Heydər Əliyevin şəxsi arzuları, şəxsi həyatı onun üçün artıq burada elə əhəmiyyət kəsb etmədi. Çünki ölkənin düşdüyü bu vəziyyət və böyük dövlətçilik təcrübəsi olan Heydər Əliyev kimi bir insan, xalqını sevən bir insan, təbii ki, buna bir yana qala bilməzdi.
Və o artıq bir, bəlkə də o cür özü düşünmürdü, amma xilaskarlıq missiyası məhz Heydər Əliyevin üzərinə qoyuldu. Və Ulu Öndər buna razılıq verəndən sonra partiyanın təşkilatlanması çox sürətlə getdi. Bütün regionlarda insanlar buna böyük coşquyla, böyük məhəbbətlə yanaşdılar. Qısa bir müddətdə... Hələ 93-cü iyununa qədər. Bəli, hələ bu qurtuluş gününə qədər. Ona qədər, yəni ki, onlar hələ bilmirdilər ki, iyun hadisələri olacaq və Elçi bəy Heydər Əliyevi dəvət eləyəcək, yəni o gəlib Ali Məclisin, Milli Məclisin sədri olacaq. Yəni bunu bilmirdilər. Və ona qədər ki, elan olunandan ona qədər ki, partiya quruculuğunda nə baş verirdi? Təbii ki, o zaman da böyük deyinə deyirəm təcrübəsi olan Heydər Əliyev. İnsanların münasibətini deyirəm. Yəni ki, axın böyük idi mi? Çox böyük idi. Mən sizə dedim bunları. Çünki bu ölkədəki yaranmış bu dramatik durum, iqtisadi böhran insanları o qədər sıxmış ki, o qədər bunları narahat edirdi ki, çıxış yolları aramaqdaydı bu insanlar. Və nicat da təbii ki, Heydər Əliyevdə idi. Ona görə Yeni Azərbaycan Partiyasının yaranması bu arzuları, bu istəkləri biraz da gücləndirdi. Artıq Heydər Əliyevin Azərbaycana siyasi hakimiyyətə qayıdışı bir sosial sifariş olaraq meydana çıxdı. Bütün Azərbaycanın o ziyalılarından tutmuş sadə sıravi vətəndaşlarına qədər bu arzu və istəkdə olanlar çoxluq təşkil edirdi o zaman. Ona görə Yeni Azərbaycan Partiyası da yarananda artıq bu o zamanki hakimiyyət də əlbəttə əndişələnirdi, çox narahat idi bu proseslərdən. Heydər Əliyev bütün proseslərdən kənarda saxlanmaq istəyirdilər. Yəqin xatırlayırsınız, o zaman bir Daxili İşlər Naziri var idi, İskəndər Həmidov cürbəcür heç hökumət nümayəndəsinə böyük bir vəzifə tutan insana yaraşmayan hərəkətlər edirdi. Heydər Əliyevi fiziki məhvinlə hədələyirdi və s. və ilaxır. Bunlara cəhdlər edirdi. Naxçıvana xüsusi təyinatlıların göndərilməsi, orada belə deyək, Heydər Əliyev hakimiyyətdən uzaqlaşdırmaq niyyətləri və s. Bunlar hamısı onlar hesablanmış ki, Heydər Əliyev gəlməsin. Halbuki Heydər Əliyev hakimiyyətə qarşı elə sərt bəyanatlar vermirdi. Yəni ki, hətta mən sizə... Yəni, müharibə getdiyinə görə o sərt təzik göstərmirdi mərkəzi hakimiyyətə. Tamamilə düz buyurursunuz. Mən xatirimdədir. O zaman hələ bu cəhbə hakimiyyətə gələndə Heydər Əliyev onları dəstəklə nümayiş elətdirdi. Onlara yox, yəni ümumxalq marağından çıxış edərək dəstək nümayiş elətdirdi. Ki, bəlkə bunlar gələr Azərbaycan xalqının bu problemlərini həll edər və s. və ilaxır. Çünki o zaman Ayaz Mütəllibov idi cəhbə hakimiyyətə gəlməmişdən əvvəl. Bu hakimiyyətdə təbii ki, o köhnə stereotiplərdən, o mühiti icraçı vəziyyətindən müstəqil siyasət yürütmək iqtidarında ola biləcək durumda deyil idilər. Bu səbəbdən də Heydər Əli bunu çox yaxşı anlayırdı və bilirdi ki, Ayaz Mütəllibov və onun komandası Azərbaycanın düşdüyü bu böhrandan xilas edə bilməz. Və hesab elər ki, bu vətənpərvər qüvvələr hakimiyyətə gələrlər və Azərbaycanın... İndi kütləvi dəstək vardır, yəni ki... O zaman da var idi və dediyimiz kimi, ancaq yəni bu nümunəni də, bu gözəl mədəni nümunəni də Heydər Əliyev, siyasi nümunəni də Heydər Əliyev... Niyə görə deyirəm, yəni siz çox maraqlı oldu, xatırlattınız ki, ona qarşı belə sərt münasibət vardı hakimiyyətin bəzi dairələrindən. Ki, hətta onu, görünür ona görə ki, onu təhlükə hesab edirdilər. Baxmayaraq ki, Heydər Əliyev hakimiyyətə gəlmək iddiası ilə çıxış eləmirdi, sərt bir müxalifətdə deyildi. Hətta Əbifəz İlçi bəylə gəlib Bakıda görüşmüşdü də. Yəni ki, amma görünür insanların münasibətini bildiklərinə görə belə sərt münasibət göstərirdilər. Bilirsiniz, hər halda mən düşünürəm ki, bu açıq aydın bilinir də bu fərq Heydər Əliyevin çəkisindən. Ümumiyyətlə, onların hamısının cəm bir yerdə çəkisi çox fərqlidir. Heydər Əliyev çox ağır çəkili bir siyasətçidir. Bundan yəqin qaynaqlanır da o sərt Təbii ki, onlar bundan çox narahat edilər ki, Heydər Əliyev gələr
Və gələndən sonra bunların artıq hakimiyyəti tərk etmək məcburiyyətində qalacaqlar. Bunlar hesablayırlar. Baxmayaraq ki, özünü rəsmi olaraq rəqib elan etməmişdi. Rəqib elan etməmişdi, ancaq təbii ki, Yeni Azərbaycan Partiyası bir siyasi qurum kimi gündəmə gələndən sonra siyasi partiyanın da məramı məqsədi münasibəti vardı. Bəli, və bu siyasi partiyanın niyyəti, məramı məqsədi təbii ki, demokratik yolla hakimiyyətə gəlməkdir. O zaman Ulu Öndər belə bir platforma elan etdi, parlament tipli partiya olduğunu elan etdi. Bizim bu nizamnamədə öz əksini tapdı ki, yəni Yeni Azərbaycan Partiyası sırf seçkilər yolu ilə, demokratik seçkilər yolu ilə hakimiyyətə gəlməyi, hakimiyyətdə təmsil olunmağı özünün başlıca amalı hesab edir. Ancaq bütün bunlara baxmayaraq, qarşı tərəf, o siyasi hakimiyyət, onun ayrı-ayrı nümayəndələri hərəsində öz bir fikri olaraq narazıçılıqlar keçirirdilər. Və zaman da sübut elədi ki, bunlar hakimiyyəti idarə etmək səriştəsində deyirlər, iqtidarında deyirlər və ay bayı gün bə gün Azərbaycandakı mövcud durum pisləşməyə doğru getdi. Azərbaycan o hədd o həddə çatdı ki, ölkədə insanların ərzaq problemi oldu, çörək problemi oldu. Biz bu məsələni utanmadan ancaq böyük ağracı hissindən yad etməliyik. Biz o zaman doğrudan da çörək problemindən qarşılaşdıq. İnsanlar növbələrdə, filanlarda bir tikə çörəyin arzusundan yaşayırlar. Və belə olan halda bu tərəfdən də separatçı erməni rejimi bizim ərazilərimizi işğal edirdilər. Və ölkə tamamilə parçalanmaq, yox, məhv olmaq təhlükəsindən rastlaşmışdı. Cənubda Əlikram Hümbətovun dəstəsi Talışmıqan Respublikası elan etirdi. Şimalda Sadvalçı separatçıların fəalları bir Ləzgistan yaratmaq arzusundaydılar. Və beləliklə Azərbaycanda nə qalacaqdı, nə olacaqdı, bunları təsəvvür eləmək doğrudan da çox çətin idi. Və ona görə bu Milli Qurtuluş günü adlandırılan bu təqvim mən hesab edirəm ki, bizim çox əsrlik dövlətçilik tariximizdə millətimizin adına, xalqımızın adına, dövlətimizin adına yazılacaq qürurlu bir təqvimlərdən biridir. Məhz bugünkü Azərbaycanın, bu dinamik inkişaf edən Azərbaycanın o uğurları məhz həmin gündən başlandı. Ulu Öndər qayıdandan sonra çox qısa zamanda Azərbaycandakı bu dağılmış idarəçilik, pozulmuş struktur qısa bir müddətdə bunlar bərpa olundu. Eyni zamanda çox fəal xarici siyasət həyata keçirildi, beynəlxalq əlaqələrin bərpası həyata keçirildi və ölkədə silahlı qrupların, silahlı dəstələrin zərərsizləşdirilməsi prosesi başlandı, vahid ordu yaradıldı və bir sözlə Azərbaycan cəmiyyəti öz normal, harmonik ritminə qayıtdı və ondan sonra Ulu Öndərin çox böyük titanik fəaliyyətin nəticəsində artıq oturuşmuş, dayanıqlı bir idarəçilik həyata keçirildi, iqtisadiyyatın bərpası baş verdi və təbii ki, ölkənin necə inkişaf etdirilməsi konsepsiyası Heydər Əliyevə çox aydın bəlli idi və əsrin müqaviləsi bilirsiniz ki, imzalandı və bu da bizim bugünkü və gələcək inkişafımızın, mən hesab edirəm ki, ən böyük əsaslarından biri. Amma bir məqam da var, məsələn, başqa millətlərin də, dövlətlərin də tarixində belə keçid dövrləri olub və tarixdən və çox da uzaq olmayan tarixdən biz bilirik ki, bəzi ölkələrdə belə məqamlarda sabitliyi yaradan lider çox sərt qərarlar qəbul etmək məcburiyyətində qalıb, bəzən qanlar tökülüb bir çox ölkələrdə, Latin Amerikası ölkələrində, başqa ölkələrdə. Amma Heydər Əliyev
çox sərt addımlar atmadı və o müqayisədə, yəni ki, o sərt addımları atmadan bu xaosun qarşısını ala bildi. Yəni ki, bu da yəqin ki, xüsusi qeyd olunması bir məqamdır. Tamamilə haqlı buyurdu İbrahim müəllim. Doğrudan da ulu öndərin atdığı addımlar qansız, qadasız oldu. Mən hesab edirəm ki, bu tək-tək liderlərə xas olan keyfiyyətdir. Bu da mən hesab edirəm ki, Allahın bir lütfü ki, bu istedad, bu qabiliyyət, bu düşüncə, bu təfəkkür o öndər Allah tərəfindən verilmişdi və o bütün prosesləri qansız qadasız həyata keçirtdi. Bəlkə kim ki silahsız bu silahsız olanlara qarşı silah işlənmədi. O silahlı toqquşma olanda bəzi adamlar təbii ki qan axıdıldı, amma qarşı tərəf, yəni ki bunda günahkar idi, ona görə ki sabitlik silahla pozanda ona təbii ki o cavab veriləcək. Əlbəttə ki, hətta mən sizə deyə bilərəm ki o silahlı dəstələrin də zərərsizləşdirilməsində silahsız rəftarlar olundu, bəli, silahsız gedişlər olundu, amma elə mənzərələr oldu ki, orada artıq silahın qabağına əli alın çıxmaq mümkün deyil idi. Və bu da orada da təbii ki dövlətin rəsmi qüvvələri, daxili işlər orqanları, hərbi qurumların hissələri bu proseslərdə dövlətin qarantı kimi, dövlətin təhlükəsinin qarantı kimi çıxış etməlidir və bu normal bir haldır. Ona görə mən hesab edirəm ki, ümumən biz o devri təhlil edərkən biz digər ölkələrdəki bax buna bənzər analoji vəziyyətləri təhlil edərkən deyə bilərik ki, Azərbaycanda qansız, qadasız biz keçdik bu ağır ağır. Məsələn, xatırlayıram, Yeltsin parlamenti tanklarla bombaladı. Bəli. Yəni orada belə hadisələr də olmuşdu. Ancaq özdə ora Rusiya idi. Bəli. Deyək ki, böyük dövlət idi, böyük resursları var idi və amma Heydər siyasi metodlara daha çox üstünlük verirdi. Bəli, yəni onun ərazi bütövlüyü yerində idi, xəritəsi dəyişməmişdi, ancaq biz fərqli bir vəziyyətdə idik. Amma Heydər Əliyev bütün bu vəziyyətdə də mümkün olmayanları etməyi bacardı, deyə bilərik. Və mən hesab edirəm ki, İbrahim müəllim, ulu öndərin məhz o tarixi qayıdışından Azərbaycanda çox böyük özünə qayıdış, özünə inam hissləri yarandı xalqda, insanlarımızda və getdikcə Heydər Əliyevin atdığı addımlar insanlarda böyük ümidlər yaratdı və yavaş-yavaş, zaman-zaman Azərbaycanın o rahatlanma prosesi qısa bir müddətdə başa çatdı və biz əgər müqayisə etsək ki, o dövrün bu dövrü, bu günləri əyani şəkildə aydın olar ki, biz nədən qurtulduq, necə qurtulduq. Təkcə son 15 ilin bəzi göstəricilərini biz nəzər salsaq, yadımıza salsaq, həqiqətən böyük fərqin fərqində ola bilərik. Təkcə son 15 ildə Azərbaycanın dövlət büdcəsinin gəlirləri 10 dəfədən artıq artıbdır. Ümumdaxili məhsulun həcmi 3-2 dəfədən çox artıbdır. Demək, strateji valyuta ehtiyatlarımız təxminən 27 dəfə artıbdır. Bu 45 milyard ABŞ dolları həcmindədir. Kənd təsərrüfatı 2 dəfəyə yaxın artıbdır. Sənayə istehsalı artıbdır. Yəni, bütün bunlar artıq Heydər Əliyevin yaratdığı baza üzərində qurulmuş işlərin nəticəsi kimi dəyərləndirilməlidir. Bəli, xarici siyasət də, iqtisadi yanaşmalar da. Belə, təşəkkür edirəm, Əhvan müəllim, studiyamıza gəldiyinizə görə. Mən də sizə təşəkkür edirəm və qarşıdan gələn bu əlamətdar bayram münasibətlə sizi, sizin kollektivi və bütün bizi dinləyən tamaşaçılarımızı hamısını təbrik edirəm. İnşallah bizi qarşıda çox böyük uğurlar gözləyir. Mən buna əminəm. Çox sağ olun, təşəkkür edirəm. Xatırladıram ki, studiyamızın qonağı 1992-ci ilin
sonunda Yeni Azərbaycan Partiyasının təşkilatlanmasında iştirak etmiş Milli Məclisin İnsan Hüquqları Komitəsinin eksperti Əhliman Tağıyev idi. Belə bugünlük bu qədər. Sağ olun, növbəti görüşədək.